cari ilin əvvəlində məhkəmə islahatları keçirilməsi ilə əlaqədar televizorda çıxış etdi, ədalətli məhkəmənin olacağına təminat verdi. Budurmu ədalətli məhkəmənin təminatı? Sumqayıt şəhər sakini Ramazan Abbasov məmur öz başınağından narazıdır. O bildirir ki, ona məxsus torpaq sahəsi 2017-ci ildə qanunsuz olaraq əlindən alınıb. Ramazan Abbasov qeyd edir ki, buna səbəb dövlət reyestri xidmətidir. Sakin hüquqlarının bərpa olunmasını tələb edir. 2016-cı ildə qaynım yataq xəstəsi olduğundan bağa gəlib gedə bilmir, bağa baxmırdı. Əvvəllər də baxmırdı, bağa həvəsi olmayıb. Qonşumuz Sərkarov Qabil Tehran oğlu gedib mənim qaynıma müraciət edib ki, sən bağa baxmırsansa onu bizə sat. Ondan etibarnamə götürüb Dövlət Əmlak Reyestri Xidmətinin 2 saylı ərazisi ilə əlbir olub, gəlib bağı özəlləşdirib əlində olan etibarnamə əsasında bağın ortadan olan məftillə bölünmüş 2 hissəyə 1 hissəsini sökərək əlində olan 10 sot hüquq vergi sənədi və bələdiyyə məxsus olan 5 sot, 5 sot, bütövlükdə 10 sot və mənim əlimdə olan 10 sotun 1 sotunu, ümumilikdə 21 sotun özəlləşən hissəsini özəlləşdirib, özəlləşməyən hissəsi ilə birlikdə mənim qaynımdan almışdır. Nəticədə mən məhkəməyə müraciət eləməli oldum. İlkin instansiya məhkəməsi ədaləti bərpa etdi. Qanunsuz, hüquqi əsas və hüquqi sənədlər olmayan aparılan özəlləşməni və bununla bağlı aparılmış alqı satqını bütövlükdə ləğv etdi və haqq ədaləti bərpa etdi. Lakin əks tərəf bununla razılaşmayaraq heç bir əlavə dəlil, heç bir əlavə sübut, hər hansı bir sənəd təqdim etmədən sadəcə apellyasiya şikayəti yazdı və Sumqayıt apellyasiya şikayəti cavabdehlərin heç birinin iştirak etmədiyi məhkəmədə birinci instansiya məhkəməsinin bütün qərarlarını ləğv edərək qanunsuz özəlləşməni və alqı satqının düzgün olduğunu qeyd edib birinci instansiya məhkəməsinin qərarını ləğv etdi. Bundan sonra biz Ali Məhkəməyə kassasiya şikayəti verdik. Eyni zamanda Ali Məhkəmənin sədrinə ərizə yazdık ki, belə ədalətsiz qərarnamə qəbul etmək olmaz. Xahiş edirik, ədalətli qətnamə qəbul edilməsinə köməklik edəsin, nəzarət edəsiniz ki, haqsızlığa yol verilməsin. Bununla belə, Ali Məhkəmənin sədri ərziyə baxmayaraq, onu dəftərxana vasitəsilə birbaşa həvalə edib məsləhətçiyə, məsləhətçi də oturub gözləyib ki, haçan məhkəmə olacaq, məhkəmə olandan sonra bizə ərzə yazır ki, sizin işiniz uduzuldu, digər məhkəməyə müraciət edə bilərsiniz. Heç olmasa mənim ərzəmi bir hakimə yönləndirməyiblər ki, bəlkə hakim oxuyub bir ədalətli mövqədən bu işə baxardı. Haqsızlıqla üzləşmişik, 50 ildən artıq qulluq etdiyimiz bağımı əlimizdən alıblar. Müraciət etdiyimiz bütün dövlət idarə müəssisələri bir qayda olaraq yazdığımız tələbdən, xahişdən doğmayan gülünc cavablarla kifayətlənirlər. Məmurlar cavab vermirlər. Hərə müraciət etsən, deyilər məhkəməyə müraciət elə. Hörmətli Prezidentimiz, cari ilin əvvəlində məhkəmə islahatları keçirilməsi ilə əlaqədar televizorda çıxış etdi. Ədalətli məhkəmənin olacağına təminat verdi. Budurmu ədalətli məhkəmənin təminatı? Əlimdə hüquqi sənədlər ola-ola, mən bağımdan məhrum oluram. Əlimdə heç bir hüquqi sənəd olmayan başqa bir şəxslər bağı özəlləşdirirlər, əlimizdən alırlar. Bəyən belə haqsızlığa yol vermək olarmı? Mən nəyə görə Avropa Məhkəməsinə müraciət etməliyəm? Kanal 13 olaraq qarşı tərəfin də mövqeyini işləndirməyə hazırıq.